Salamlar sayırlar, aziz hürmetli izleyenler, her vaxtınız xeyir olsun. Bugünleri yeni bir programla sizin xidmət üzdüyük. Bu program her həftənin elə ayı düşdür Yahya'yı ilə gedirdi, amma ayı düşdür Yahya'yı təəssüflə deyim, ya xoşbəxtliklə deyim, səfərə getmişdilər, Allah səfərlərini mübarək eləsin. Ona görə, onun dolayı biz bu verilişi apara bilmirdik. Türkiyəyə səfər eləmişdilər, Bakıya səfər eləmişdilər. Firqə haqqında bir kitab nəşr elədilər Bakıya, ona getmişdilər. Mən də bu kitabın işıq üzü görməyini ayı düşdürə təbrik deyirəm. Uğurlu olsun, mübarək bir hərəkət idi. Həqiqətən elimizin, dilimizin haqqında həmişə gözəl kitablarla bizi sevindirir. Elə bu gündə mən ürəkdən sevindim ki, firqəmiz haqqda bir dənə də kitab işıq üzü gördü. Firqə ki, bizim hərəkətimizin atasıdır, babasıdır, bizim çırağımızdır və o çırağın işığına hələ də biz gedirik. Mən düşünürəm ki, nəsillərimiz, gələcəkimiz bu çırağı həmişə əlində rəhbər tutub qabağa gedəcəklər. Biz pişəvərinin hərəkatının izlərini elə bu kitabda görürük. Hansı yol açıb, hansı mədəniyyət yaradıb, hansı stratejilər qoyurdu. Amma qonumuz bu deyil. Bu böyük bir hadisədir. Bu kitab haqqında da inşallah elə bir veriliş qoyaruq, o verilişdə bunun haqqda çoxlu danışaruq. Millətimizə, xalqımıza, xüsusilə ağayı düşdürə bunu təbrik deyirəm. Ondan sonra İranda baş verən olaylar həmişə bizim verilişlərimizin baş sətri olur, başlanışı olur. İranda böyük hadisələr baş verir. İsrailin casusları günbəgün hərəkətlərə əl vururlar. Terror, həzm, sipahın məmurlarını aradan götürmə, aydın aşkar, günün günorta çağı terror edib çıxıb gedirlər. Ya gəlib bazduya eləyirlər, sorğuya, istintağa aparırlar, çıxıb gedirlər. Heç bu adamların gözünü piliyən də yoxdur. Yəni, bu hakimiyyət bu qədər əmniyyəti məsələlərinə önəm vermir. Ya başarığı yoxdur ki, bacarığı yoxdur ki, bununla mübarizə aparsın. Hər halda günləri Cənab Ağaya düşdür Yahyayını, elimizin, dilimizin axsaqqalı, əziz, hürmətli ustadımı. Daha çox bunu təqdim etməyə lazım görmürəm. Elə özü də bir balaca özünə bioqrafiya verər. Mən əminəm ki, o adamlar ki, bizi izləyirlər, Ağaya düşdürlə tanışdılar. Amma o yeni qatılanlar, şayət bəzi adamlar ola ki, ayı düşdürü tanımasınlar. Ona görə bir kiçik bioqrafiya rica edəcəm özünlə təqdim eləsinlər. Ayı düşdür, xoş gəlibsiniz bizim verilişə. Sizə təşəkkür eləyirəm. Səfəriz mübarək olsun ki, günləri təşrif gətiribsiniz bizim verilişimizə. Söz sizindir, buyurun. Teşekkür ederim canım Süleymani. Ben de sizden çok teşekkür ederim ki beni təhmil edirsiniz. Beni davet edirsiniz. Sağ olun, var olun. Biyografi dediniz. Ben Təbriz'in kentlerinden birində dünyaya gelmişim. Orada ilk məktəb orada qurtarandan sonra. Kendi içindən ayı düşdür. Utanmayacağım. Üstüdür sən neyi bir yoktur. Ne olsun? Hayır canım Süleymani. Kətlərindən birindəyəm. Yəni ayə düşdür. Bəzi adam utanır deyə mən üstülüyəm, amma siz utanmayın. Mən
bilirsiniz ki Azerbaycan'ın çok kadimli, çok çok eski bir şehri sayılabilir. Bir hani kasabası diye mentegası Evet, diye. ay düştü. Zarafat eliyle üstü bizim en dilber kukçelerimizden, kendi vanından fəxr edirik üstünü. Neçə dənə də bizim burada məhsulumuz var, bilirsiniz, axır məhsulumuz bizim müəllimdir. Biz üçdən müəllim sadırlarıq. İranın hər tərəfinə fərhəngi bəxşidir. Dəmin firqədən söhbət apardız. Firqənin bir payqadı Ayı Kəlantərinin vəsiləsindən üçdə qurulmuşdur. Ayı Kəlantəri. Kəlantərinin Bəli, tərif. bəli, bəli. Orada olan ailəsindən ehtimalən. Çünki Hə, yox, Kəlantəri aya düşdü. Çox maraqlı bir mövzuya işarə elədiniz. Mən Əyyub Kəlantərinin bioqrafiyasının ondan sonra cadın gəzirəm. Dünyada müntəşir olmuşdu. Ağay Sirus Mədədi də bir balaca bioqrafiya ondan bıraxıbdı. Siz kitabınızda ondan söz aparıbsınız. Hayır, ben onun babasını, yani ya büyük babası diye öz babasıydı. O kongrede, Firgan'ın kongresinde üstü mahallinden o iştirak edilmişti. Aha. Ben onun zaten, onun ne yazık ki inkılaptan sonra onun evini töküldüler, onun evini viranladılar ve sonra da onun evini pastallar paskah düzelttiler. Yani bir ama o kişi çok üstüye çok hizmetler edip bizim kendimize zaten diye üstüye üstünün ilk böyle çok böyle yukarı sette bir Şirin Hurşit bimaristanı orada o kişi yarattı. Orada bilmem bazı işler gördü. Bizim kendi berg çekildi falan. Ben hele o üstünün Babil kendilerinden, o Babil, Kelecah, Milan. Bunlar şimdi Tebriz'e yakışık çetlerdi. Ama herhalde yine çetti. O mahaldanam. Orada İptidai Mektebimi orada kurtardım. Sonra Tehran'a gittik. Yani Siz bütün ama o... Eyüp Kelanterini Hayır, hadisesin. o kadar tanıdığım yoktu. Fakat o ay Yok yok, kelam... o sizin yaşınıza uygun olup ki siz onunla zad olasınız. Yok, hayır, ben onu hiç tad olmayayım. Ben zaten üstünde de çok kalmamışım. Uşaklıkta Tehran'a göçmüş oluyoruz. Bütün Tehran'a gidenler der ki herkes çörek peşinden. Herkes hani özünü kurtarsın diye. Azerbaycan bir sürü Merziye Ahmediyiz kuyunun ben nece? evde o şehirden hem Merzi Ahmet Üskü yaptığında şairdi, o muallimiydi, yakşı muallimiydi. O kiriki yola gittiler, başvurdular. Erzan Abdel idi, Merzi Ahmet Üskü'ydü. Şimdi ne yazık ki bunlar Şah tarafından öldürüldüler. Çok yakışı Allah insanlardı. rahmet eylesin. Bunlar yani o biz mecbur olduk Tehran'a gittik. Tehran'da ben mektebi kurtardım. Mervi Medresesi'nden, Cebelistan-ı Mervi diyenler. Nasıhsu'dan diploma aldım. Kısa bir süre Ruznameh-i Qari okudum Danışkatehran'da. Ondan sonra da Revabet-i Beynel'de lisans aldım. Gazi Üniversitesi'nde Ankara'da çok lisans ve doktorama başladım. Ve İran İktisadı diye bir doktora tezi kitabım vardı. İran İktisadı 1327'den 1357'ye. O tarihleri aldım, işledim. O tarihlerde Farsça dille planlı ekonomi, yani iktisadi bernameyi. 1327'de ilk İran'ın iktisadi bernameyi 1327'de başlıyor. 2 tane 7 yıllık plan var. Ondan sonra 5 yıllık plana geçir. Onları teyze o tahlillemişim. Onun, İran iktisadının gelişimini, İran iktisadının besle toğusu esini tam 1357'ye kadar getirmişim. Doktora tezimde o. Ondan sonra da işte bir doğuz kimi, birçok insanlar kimi mecbur olduk memleketimizden. Gel çıkış ya. Suriye'de yerleştim. Suriye'de de hem iş gördüm, hem işledim, hem özümü geçindirdim. Hem aynı zamanda da faaliyet, mesela içtimai faaliyetlerde, siyasi faaliyetlerde, yazı işlerinde, bu işlerde de faaliyetimi bugüne kadar sürdürdüm ve Ay iktidar düştü. Neçe kitabınız telif ben olunur? bu süre içerisinde ben bir de şey kitabım çıktı. Federalizm üzerine bir ders kitabıydı. Federalizm öyle öz mevzusuydu. Azerbaycan da tarih, Azerbaycan tarihi var. Bir de Azerbaycan'da iki kişiyle ben besle
zadımız oldu da bir söyleşi diyoruz yani. Goftugu. Biri Ustad Fərzani ilə idi. Biri də Ağay Musəvi ilə. Ağay Musəvi əvvəlin Əfsəri Xələbani İrandır ki, o təyyarəsi ilə birlikdə Doğuşantəpədən Tehrandan getdi və Fərqi Demokratı Azərbaycana qatıldı. Sonra da uzun müddət elə Şurəvidə yaşadı. Azərbaycanda yaşadı, Şurəvidə yaşadı. Sonra da göçdü, gəldi Malmö'ya. Nə yazıq ki, neçə yıl bundan qabaq da vəfat elədi. Son kitabımız İqtisad Azərbaycandır. 5 ülkə, 5 ustanı mən alıb işləmişəm. Ustan Azərbaycan Şərqi, Qərbi, Ərdəbil, Həmədan, Zəngan və Qəzvi. Bu ayrı bir bəhsidir. Kamilə iqtisadi kitabdır. Biraz da ağır ola bilər. Teori kitabdır. Amma o da yaxşı bir kitabıdır. Axır kitabım sizdə işarə buyurdunuz. Fərqi Demokratı Azərbaycan Projeyi Azadi Natəmam. Bu Projeyi Azadi Natəmamda bir hədəfim var. Yəni bir proje başlayıb, bitməyib. Biz azadlıq mücadiləsinin mübarizəsini 12 şəhri vərdə, siz dəmin söhbətinizdə müqəddəmədə dediniz kimi, 12 şəhri vərdə başlatılan azadlıq mübarizəsi hələ də davam edir. Çox gözəl bir şey üçün işarə elədiniz. Cənab Süleymani, Fərqi Demokrat Azərbaycan haqqında nə qədər yazılırsa yazılsın, yenə azdır. Fərqi Demokrat Azərbaycan tanınmadı. Fərqi Demokrat Azərbaycan məhcur qaldı. Fərqi Demokrat Azərbaycan ona buna müntəsib oldu. Bir çox yazar, bir çox bəzi bilməyən insanlar özlərindən teori çıxartdılar və dedilər ki, Stalin gətirdi, Stalin apardı. Bunlar hamısı əfsanədir. Fərqi Demokrat Azərbaycan Azərbaycan millətinin bağrından qopmuş, bağrından çıxmış Azərbaycan millətinin səsinə səs verən bir hərəkətidir. Və bu hərəkət hələ də yeri var. Hələ də yeri var və istəkləri 12 şəhrivərin, 12 maddəlik şəhrivərin, 12 şəhrivərin bəyannaməsi inanın ki, indi də keçərlidir. Bax, 77 ildən sonra hələ də keçərlidir. O qədər uyğun, o qədər düzgün kələmələr orada seçilib yazılıb ki, ki, başta hər şeydən başı özgürlük kəlməsidir, azadlıq kəlməsidir. Haqqı təyin sərnivəşdir. Və bu heç vaxt, heç kəsin yadından çıxmaz və bizim üçün də ərcəhdir. Bizim üçün də əhəmiyyəti çoxdur. Biz həm azadlıq peşində yox, həm də haqqı təyin sərnivəş peşində yox. Niyə bunlar istəyirik? Çünki hədəfimiz ki, insanlarımız rifah içərisində yaşasınlar. Ay, bu kitab haqqında biz bir dənə veriliş qoyaq, qətən onda danışacaq. Amma rica edirəm ki, elə bioqrafınızı bitirin, mən... Bəli, bu əzrədə xidmət istəyirəm. Çox özür istəyirəm, sözü kəsdim, bağışlayın. Çünki bizim verilişdə bizdən tənqid edirlər ki, siz hər nəyi yarımçılıq qursunuz. Sizin verilişləriniz çox əladır. Ona görə siz o qonuları bir-birinə qatırsınız. Ona görə mən istəmədim bu qonuya cad edək. Mütləq bu qonuya, bu kitabı, kitab qoymam əlimə gəlsin inşallah. Gələndən sonra... Mən mütləq buna bir dənə veriliş qoyacağım. Sizin kitabınızı həsrətlə gözləyirəm. Hələ kitab əlimə çatmamış. PDF-ni inşallah mənə göndərərsiniz. Mən mütləq onu oxuyub bir dənə veriliş qoyarım. Ay düşdür, ərz elədiyim kimi İranda çox ciddi olaylar gedir. Mən o İranda İsrailin casusları, ondan sonra terrorları, həsfləri, ondan sonra gəlib o həsdiyinin zatların uğurlamağı, sənədlərini ki, çox uzun zamanından qabaq baş veribdir. Yəni, İsrail hər iş istəsə, necə ki, elam etmişdi ki, özləri, hətta Yunisi də ona təkid elədi ki, rəhbəran-ı Cumhuriyyə İslaminin rəhbərlərinin canı
xətərdədir. Hətta bizə əlimizə gələn məlumatlar əsasında və hətta özünün Xamenei'nin o özünü də deyirlər quya bir cəbədə saxlayırlar. Yəni o qədər bu təhlükə onları gözləyir ki, Xamenei rəhbərci olaraq cürət eləmir öz ən yaxın adamlarının çatınca. Siz bunu necə xahiş edirəm bu haqda Baş. buyurasınız. Cənab Süleymani, bizim bir atasözü var da, deyirlər corabın ki ipi qaçsa, corab belə sökülər, gedər axırı ki. Bax, cəmiyyədə fəsad var. Fəsad var, cəmiyyənin iqtisadi fəsadına nübərudur. Cəmiyyənin siyasəti fəsad. O qədər fəsad cəmiyyədə rəxn edib ki, hər yeri alıb tutubdur. Və bu da göstərir ki, inqilab münhərif olub yolundan. İnqilabın başında, inqilabın dalında millət var. Yəni milliyyətlər var. Bütün insanlar bu inqilabdan himayət elədilər. Xomeyni öz başına gəlib oturmadı. Vağa Xomeyni gətirdilər və millət himayət elədi başta. 10 il müharibə o iz bu iz, amma cəmiyyədə bir fəsad doğdu. Bu fəsad o qədər rüşdələdi ki, dəliklər açıldı. Delikler açılanda bu tabiidir ki bazı mirlar da bu deliklerden nüfuz edildiler ve girdiler cami, o fasit bir mesela bir maşının fasit bir zatın içerisine ve her yere rehinelediler. Ve bu tabiidir. Bu bir. İkinci sele bunun yanında bir de yadından çıkmasın ki inkılap olandan sonra bazı şeyler oturmadı. Yani fərz et, sazımanı əmniyyət, savak məsələsi, ki bilirsiniz, İsraillər köməkli eləmişdir savaşın qurulmasında, Amerikanın CIA-sı köməkli eləmişdi. Bunlar hakim idi, bilirdiler harada ne delikler var, çox deliklerde nüfuz eləsinler. Nüfuz elədiler ve yavaş yavaş özlerini soktular bu fasist sistemin içine. Bu fasist sistem her şeyden qabaq bilirsiniz ki, fəsad mali fəsaddan başlar. Mali fəsad belə olar ki, sen gedersen, harici nirlər gelir, pul ile, her şeyle içeri girer, bazı adamları satın alar, bazı adamları alar. Onların da vesilesiyle müptelaatını iner, cemaverlik eder ve onlardan da istifade eder. Ve eylem de eli oldu. Çünkü fesat camide var. Ve günden de güne rejim milletten ayrılır, milletten ayrı düşür. Milletin artık himayesinden berhordar değil bu rejim. Berhordar olmadığı için de bu menfezler, bu delikler daha da ayrı mühürler tarafından faydalanır. Ve bu vezde belli olduğu için bunlar rahatlığına girdiler. Bazı hassas yerlerde yerleştiler. Siz diyebilirsiniz ki, Ardan bu sözü çıkardısın. Oradan ki, geldiler İran'da faaliyet gösteren büyük bile merkezlere, atom merkezlerine kadar girdiler ve onların büyük danışmendileri ne inediler? Onların danışmendilerini bile terör ettiler, öldürdüler. Ahırın merhalede yetişti Ağay Fahrizade'ye. Ağay Fahrizade'ni öldürdüler. Ağay Ay Fahrizade'ni ay düştür. Üzr istəyirəm, sözü yadınızda saxlayın. Kəsmək istəmirəm. Ama bir Ay Əhmədinəcad deyir dəftəri mübarizə va İsrailin məsulu İsrailin casusu çıxdı və tutuldu. Bəli, dedim de yani tabiidir. Vakti ki belə bir vəziyyət olar ki fesat camen dedim tuta tabiidir ki o obrusu nirlər, xarici nirlər de onlardan nüfuz elə ve gedəriyə bəzən pul ilə alırlar, bəzən onlar toğlanılabilir, bəzən 1.000 dənə oyundan rahatlıkla gidip onlardan faydalanmak mümkün olur. Ve bunun da hamısı bunu göstərir ki, eğer memlekette milletle, o memlekette yaşayan insanlarla rejim arasında ayrışma çoxaldığı sürece bu iş, bu nüfuz rahat olur. Bu nüfuzu eləmək rejimin içerisinde rahat olur. Halbuki Cenab-ı Süleyman'ı bilirsiniz ne bütçe xərclənir itilavat için,
Ve İran'da da tek tilavat merkezi yoktu. İttifakın bunlar isteyip de kahramanlığı ile sünnet. İttilavat merkezin neçe yere bölüpler. Sazıman İttilavat-ı Sifa. 40 tane teşkilat-ı ittilavatı vardı. Evet. Özleri ilan edildi. Bunların birçok biri birinin zadıdır. Mesela gözcüsüdür. Yani o ittilavatı gruplar ki buna gözcü olsun. Bu ittilavatı gruplar ki obursun kontrollersin. Onu gruplar ki obursun kontrollersin. İttifakan indi başa düşüpler ki böyle bir teşkilatta nüfuz elemek daha rahattı. Ve nüfuz edildiler. Ve yine demin siz dediğiniz gibi tarafçı Tehran'ın Yalguzabad'ından 500 kilo 500 kilo senet götürür aparır. Hiç kesin haber olmuyor. Aparır İsrail'de nemaşı koyur Netanyahu. Yani demek bu şey bunlar hamısının başlıca meselesi bir camiyeni fesat tutup fesat iktisadı tutup, fesat-ı siyasi tutup, danışanın zaten ağzını bağlayırlar, yazanın kalemini sındırırlar, yazanın kalemini sındırırlar, zahmet çeşitleri de bu vaziyette salırlar. Şimdi görürüm. Mesela böyle bir vaziyette, böyle bir vaziyette millet, orada yaşayan insanlar bu rejim dalında olmadığı için bu rejim öz özü içerisinde mahpus olur, öz içerisinde kalır ve aynı zamanda da böyle fesat gün be gün artır. Yadınızdan çıkmasın ki biz bunu neçeyde hiç olmasa yüzlerce insan da mahkemeye çekildi. Adam muavine kuvve-i gazaiye ağayı Ekber Teberi milyarlarına. Ağa neçe nefere idam edildiler. Neçe nefer fasit iktisadını idam edildiler. Bir nefer bilmem. Hayır düşürü. O adamlar idam oldu. Biz sonra bunu bilirik de, görürük de. Ki əslən heç hakimiyyət onu özünün qabağında mane bilirmiş. Hatta kurban seçildiler. Bəli, onlar kurbanı seçildiler ve kurban olundular. Yani onlar öldürüldüler. Ki bazı şeylerin qabağı alınsın. Bazı söhbətlerin qabağı alınsın, bəzi şeyler ifşa olmasın. Və görsədir ki, belə bir vəziyyətdə təbiidir ki, iqtisad kökər, əmniyyət yox olar və bu rejimin iftiharı bu idi ki, mən məmləkətin içərisində əmniyyət sağlamışam. Cənab Süleymani, mən əmniyyətin ciddi şəraitdə yalnız xarici güclə deyil. Daxılda minlərcə keçəndə zat Tehranda şey elan edir ki, polisi Tehran. Bəli. Geçen il içerisinde, dikkatinizi çekirəm buna, geçen il 36 dəfə oğulluq çoxalıb. Tehranda 36 dəfə oğulluq çoxalıb. Xoşuz baxın ki, camiyədə əmniyyət də qalmayıb. Yəni, onlar ki, rejimin iftiharı idi ki, mən heç olmasa əmniyyəti təmin eləmişəm. Bu bir vaqiyyət deyil. Nə yazık ki, əmniyyət də yoxdur. 36 dərfətdə oğulluq çoxalıb. Hələ bu mesələ ayrı şeylərdə, ayrı mənabədə göstərir ki, vəziyyət heç də yaxşı deyil. Heç də yaxşı olamaz. Niyə? Çünki fəsat var. Və bu fasit bir hükumət, fasit bir rejim, fasit bir mesələ orqanlar. Bunlar bir-birinin yanında cəmiyyəti fəsad tutub. Buna deyərək biz iqtisadda deyərək. Hər halda siz buyurdunuz ki, bu məsələlər çox belə ciddidir. Ondan sonra bu qeyri-addi də deyir. Bu bir məmləkət idi ki, orada əmniyyət yoxdur. Fəsad iqtisadı da olar, filan da olar, Behman da olar. Bunların hamısı öz yerində. Tam doğrudur. Amma bir mövzu ki, varımızdır. Taif'in burada çıxmağı, Taif ki Sipahın başındaydı, illər boyuydu deyirdilər, çatdı. Çox şübhəli halda
bunu götürdüler və hətta deyirlər ki, həbs olunubdur, biri də deyirlər, yox, bu zad olunubdur, sadəcə kənara qoyubdur, amma tüm millət bundan razı deyir və bu məsailə əmniyyəti ki, bir günləri gündəmdədir. Bunlar sorğu yaranıb deyil, bu feilən uzaqlaşdırılıbdır. Siz bunu necə ərziyab edirsiniz? Cənab Süleymani, əslində söhbət burdadır ki, bu rejimin içində mahiyyət etibarilə bu rejim millətdən qopub. Millətdən qopduğu üçün zaten tək bir hədəfi var. Özümü necə saxlaya bilirəm? Özümü necə idarə edə bilirəm? Yəni bütün məsələsi milyarlar pul xərclənir ki, bu özünü hifz edə bilsin. Bunun da mesela bütün gücünü də, qüvvətini də yığmışdı. Mesela bu orqanha və nəhatayı əmniyyətçisinə. Yəni bir vəzarət ətlaat var idi, bir sazman ətlaat-ı sipah var idi, bir nezarət bəd sazmanha ətlaatı var idi. Çox əcayibdir. Vəzarət ətlaat var, vəzarət ətlaatın özündə də bəzi nəhatlar vardır ki, vəzarət ətlaatı kontrol edir. Və ya fərz eləyək, sipahın özündə 3 dənə dəyişik nəhatlar var, orqanlar var ki, bunlar bir-birini idarə edirlər. Bizim böyük məsələmiz bu Cəlal Süleymani. Milyarlar pul bu axır bunların mesela özlərini qorumaq üçün. Amma bilirsiniz ki, vaxt ki bir yerdə cəm olmasa, dəyişik yerlərdə cəm olsa, istər-istəməz fisad doğar. Fisad da doğduğu üçün heç kəsində bu gələcəyə axır, məsələn 5 il sonra, 3 il sonra, 4 il sonra nə olacaq, ona etimadı əldən verər və oğulluq da oradan başlayır. Və sən fikirləmə ki, məsələn, rejimi oğullayanlar, rejimi fisaddan faydalananlar, hani küçədən geçən normal adamlar, əli bəzi yerlərə çatanlar, onlar deyil. Rejimin öz içində olanlardır. Cənab Süleymani, ildə bu vəziyyətdə 17 milyard dolar İrandan pul qaçır. Yəni, bax, bu iqtisad vəziyyətində, yoxsulluq fəlakət vəziyyətində, artıq bunu özləri də etiraf edirlər. Nəmayəndə məclis deyir ki, 70 dərsət dövlətə muhtac olub. Gərək 70 dərsət dövlət bəsliyə. Yəni, bunlara körək verən, məişət verən ki, bunlar eləyə bilsinlər, yaşasınlar. Yəni, bu, belə bir vəziyyətdə 17 milyard dolar İrandan pul qaçır. Və bunların qaçıranlarının da çoxu rejim öz adamlarıdır. Rejimin içində olanlardır. Çoxu olardır ki, rejimin mesela, imkanlarından faydalanırlar, başlarından faydalanırlar. O pul hay badavərdə deyərlər da. O pullardan faydalanırlar və randıdan faydalanırlar. Rantıdan faydalanmaq bir fəsad üçün, bir rejimin fasid olması üçün ən böyük amillərdən biridir. Pəs bənabərin bu, yəni əmniyyət məsələsi iqtisad ilə Cənab Süleymanı bağlıdır. İqtisad ilə rant, iqtisad ilə fəsad, iqtisad ilə əmniyyət iç-içə giribdir. Və bu iç-içə girdiyi üçün də təbiidir ki, rejim öz içindən gözam kimidir. Yəni, mesela öz içindən özünü yiyir və yox edir və heç zətdə eləmə olmaz. Ona görə Tayyip kimlərin 10-13 ildən sonra rejimdən ayrılması və ya rejim tərəfindən dışlanması, yəni eşiyə ötürülməsi bunların təbii bir şeydir. Hətta bunların bir çoxu yox olur, bir çoxu öldürülür, bir çoxu nabud olunur. Çünki ittilaat zatda Cənab Süleymanı bir qədimdən bir qural var. Qural var. O qural budur ki, ittilaatı adamlar tarix məsələləri var. Bu tarix məsələləri qutarandan sonra qədim moda buymuş ki, bunlar siyasət xariciyə atılardı. Yəni, bunları səfir göndərərdilər. O izə bu izə. Xoşbəxtanə Taibin zadın savadı yoxdur ki, səfir ola bilsin. Nə dil bilir, nə bizzat bilir. Dən nəticə bunların içəridə tək yolları budur ki, bunlar çox bildikləri üçün yox olsunlar. Biz bunları bilirsiniz ki, biliruq yəni. Hani ayı imamı var idi da, vəzarət ittilaatda. Səyid imamı.
Şu öldürüldü, çok bilirdi. Çok bildiği için bu artık kontrolden çıkmıştı. O öldürülmeliydi. Taipler ve Taip kimler? Bunlar zaten bunların herhalde yok olmalıydı. Evvel işlerinden bunları atarlar. Sonra yavaş yavaş bunların yok ederler. Ve bu da gösterdi ki o hani o insicamçı Hameneyi diye İsrail'in Hameneyi'nin bir sohbeti oldu. Sohbeti dedi ki dedi 1360'da bizim başımızdan neler geçti. Özünü Musa'ya benzetti. Hazreti Musa'ya benzetti ki Firavun'u necə yok elədi. Yani bizim de kudretimiz oldu ki 1360'da o eyni siyaseti qabağa aparaq. Yani bir yerde təhdid, bir yerde yavaş yavaş o biri sözcü 1360'larda 60-cı illerde büyük cinayetler olundu. Çok vuruldular, dövüldüler, birçok insan yok oldu, birçok insanı idam elədiler. Korku buradadır ki, belki rejim özünü korumak için bu defa o siyasete dubara başvuracak. Eğer o siyasete başvursa yine bir faciaya yaranır ama bütün bu siyasetler bu rejimi kurtaramaz. Çünkü rejim bombeste yetişir. Bu bombeste yetişmenin Cenab-ı Süleyman'ı biz el olmasın diyor ki sabah bir gün, öbür gün bu rejim yıkılır. Böyle bir şey yoktu. Bu rejim hala ayaktadır. Bu rejimin hala çok oyunları var. Hala bir kısım oyunların oynayıbdı. Hala bu rejimin çok böyle o vaxt yıkılmaya yöneler ki artık bütün əbzalları bu rejimin elinden alınmış olur. Hala bu rejimin elinde imkanları vardı. Hala Niru-i Serkub dediğimiz vardı elinde. Niru-i iqtisadı vardı. Hala bunları qabağa aparacak. Hala dalı oturmuş. Bazı şeylerde dalı oturur. Ama çok şeylerde hala dalı oturmuş. Milleti təhdid eləməyə başlayır. Milleti təhdid eləməyə başlayır. Ve bu təhdid de gösterir ki, aramış içinde değil. Rejim qabaqçı kimi. Qabaqçı kimi zaten 40 ildir buhranla yaşayıp. Belki buhran yaradır. Bu buhranla da idaməsi var bu rejimin. Ama bir şey işaret edeyim Cenab-ı Süleyman'ı. Bu Doha'da, Doha Qatar'ın paytaxtında bir Bərcamın tekrar canlanması için tekrar baş müzakereye başladılar. Cenab-ı Süleyman'ı müzakere Doha'da Avrupa ile değildi. Müzakere Doha'da elə müstəqim Amerika ile de. Onların bilmem oyun oynamasınlar. Ne vasıta var idi, o vasıtayla söz deyilirdi, söz geldi. Belki vasıta oturmuştu öbürsü otaqda veya mesela nümayende Amerika oturmuştu bir kuşada. Bunlar söhbətlerle müstəqim idi. Ama şikest yedi. Bu şey müvaffaq olunmadı. İran indi haykü salıb ki biz müzakirə düşdür. Bir dənə mövzu vardı. Vəzir Umuru Xarici Rusiyanın İrana gəlməyinlə bəzi adamlar, bəzi siyasətçilər belə dəyərləndirirlər ki, Rusiya bu Bərcamın nəticəyə çatmağın razı deyil. Vallahi ittifaqın Cənab Süleyman tam bərəksdə ola bilər. Hətta Rusiyanın hədəfi budur ki, Lavrov getdi İrana dedi ki, o müzakirəyə qatılın. Zaten Lavrovdan sonra idi ki, İran dedi biz müzakirə istəyirik eləyək. Yani belə bir şey olsaydı, belə bir bərnamə olsaydı, mən fikirləmirəm ki, Lavrovun, axı tək Lavrov deyil, bilirsiniz ki, Josef Lore de getdi şeyə, və o da Amerika İran'a gitti və ondan qabaq da zaten onun mavini getmişdi. Bir zat gedişçiləri çox oldu Tehran'a. Tehran'a gedişçiləri çox oldu. Bu arada Vəzir Muharici İran getdi o izə, bu izə. Söhbətlər bu idi ki, biz bu Bərcamı bir nəticə yetişdirək. Nəticə yetişməsinin səbəbi budur ki, İranın iqtisadi bombəsə yetişir. İran iqtisadi dolanmır, olmur. Ama birisi yüz ayı düşdürdü. Tam bu ay.
Süleyman'ım, ben bir şey de işaret edeyim ki. Buyurun. Lavrov niye Tehran'da gitti ve bunları dedi ki siz Bercam'a idame verin? Lavrov'un meselesi budur ki Avrupa ayrı mənbələrdən neft təmin eləməsin. Yəni Avrupa bazarı ayrı zatlara açılmasın. İran'a açılsın. İran'a açılsın. Çünkü İran'ın zaten Rusya İran'ın bilirsiniz ki hem zərfiyyətini bilir, hem bilir ki İran ne kadar neft sata bilir. Cənab Süleyman, İran əslən bilirsiniz ki İran niye dedi bu müzakirə Qatar'da olsun? Bilirsiniz ki bizim beşlerler meydan müştərək deyirdiler de fasiyyada ona. Qatar'ın çok sayıda meydan müştərək qazımız var. Düştür. Qatar onlardan faydalanır, İran onlardan faydalanır. Ve onlardan faydalanması için de İran'ın hem neft meselesinde hem gaz meselesinde Cenab-ı Süleyman'ın 450 milyar dolar sermaye lazım. Yani bu 450 milyar dolar sermaye gerek olar, tabi çürümüş, zamanı geçmiş, teknikten geçirirler ve taza bir teknik işe aparırlar. Ve bu teknik işe aparıldıktan sonra bu gaz o menteleden yavaş yavaş yadırlarla veya keşlilerle ne olursa olsun dubare. Elbette bilirsiniz Gərbin cadı budur ki bu İran'ın nefti ve gazı çıxsın bazara. Bəli. Rusiyanın alternatif cadı hakikaten feylen hala yarana bilmeyibdi. Düzdür, müzakirələr gedir. Tokayev gəlir, İlham Əliyevi görür, üzr istəyirəm, Erdoğanı görür, İlham Əliyev gedir Özbəkistana, ondan sonra Putin gəlir Zada, Türkmenistana ve Eşqabada, Eşqabadda Özbəkistan, Türkmenistan ve bütün bölgədə olan o neft zatları toparlayır ora, orada bir müzakirə aparır. Yəni Rusiya bu əlamətlər onu göstərir ki, həqiqətən qorxur. İkinci bir alternativ Türkiyənin vasitəsilə ki, amadə orada Azərbaycanın nefti İtaliyaya gedir, ondan sonra İsrailə gedir və İranınçı da gələ bu zada qoşula. Bəli. Bu projeye ve bu proyekte koşula. Yani feyren bilirsiniz Türk dünyasının birleşmesi bu esasda gedir ki Kazakistan, Türkmenistan, Özbekistan zaten Türkiye'nin ve Azerbaycan'ın o zadından o xəttindən geçsin Gürcüstan'a ve Gürcüstan vasıtasıyla mücad olsun. Geçsin Türkiye'ye. Ve Türkiye'den Avrupa'ya varid olsun. Bunlar hamısı bir projedir ki istəyir bu hayata keçirilir. Ve Rusya şiddetlə bundan nigarandı. Ve Lavrov da mən düşüncəm əsasında elə bu hatta gelipti, gedibdi Rusiya, Zadan, Tehran'a gelipti. Siz necə dəyərləndirirsiniz? Valla mən bunun ayrı gözlə baxıram. O şey buyurdu, siz Eşqabadda cəm oldular. O Hüzeyə dəyərlər. Bu hələ Putin olmayıb olacaqlar. Xeyr, xeyr, geçen hafta oldular. O ayrı. Yok, təzəlikdə olacaq. Axı, mən... Axı, bir proje vardı. Mesela, Nizam-ı Hüquqi Deryay-ı Xəzər. Yok, yok, kim... ondan başqadır. Bu başqadır. Bəli. O zatda itfaqan ay reisi de getdi. İran reis cumhuru da getdi Eşqabada. O ayrı bir mübahisə. O Hüquqi Deryay-ı Xəzər məsələsini orada görüşdülər. Zaten bu illərdir zaten bir nəticəyə yetişmirlər ama yine de orada her dem içinde bir söhbət edirlər. Ukrayna müharibəsindən sonra, Ukrayna savaşından sonra Putin hiçbir yere çıkmamıştı. İlk hərəkəti zaten ilk gedişi şey o Eşqabadda oldu. Ve Eşqabadda da biliyorsunuz ki onların öz dilleri zaten Rusça danışırlar aralarında.
Herkes adam ki bilmedi Rusça. Zaten hiçbir ayrı bir dili bilmir. Farsını da yaxşı bilmir. Ailesiydi. Neyse o Farsını da bilmediğini zaten bilirsiniz de. Zaten şiş klasa değil de. 6 klas savadına mütəssifən reis cumhur olum. Bunun ana dili ayı düştür. Hemen hadi. Vallahi şu ana dilini de öğrenemeyiz. Ana Bir de dilini de yok. öğrenemeyiz. Mezunun anası olmayıbdır ki. Ama 14 yaşım buna ve esaf yani bilmem 84 milyonluk bir memlekette bir adam reis cumhur olup ki öz ana dilinde de bile danışamıyor. Bu özü de bir şeydi. Faciədir bir memleket için. Yani bir memleket için dursun iftihar değil. Faciədir. Farsa değil farş. Ben böyle Farsa değil. Farsa hiç edilenmir. Yani ben teaccüp edilirim ki şey özü herrafti Hamene'yi. Hamene'yi hem herrafti hem Hamene'yi hatipti. Ruhani özü de. Ha, bu ruhani de bile mallardı da mallarını zaten bir Hıbbı işlerini ayı düştür. Mollalık da eylemeyi bakı. mallalık edemeyiz. Zahdi de olmayıp 18-19 yaşından düşüp adam öldürme var. Ve neticede böyle olup şeyle adam öldürüp yani bu ayrı iş elinden gelmezdi. Bu pek kazaya dedi reis olup ne olup ne olup ne olup sonra da gönderilip Aslan-ı Kutsal ve Ağa-yı Alemin'in damadı olup indi gelip olup Besela reis cumhur memleketin. Beheran, Lavrov'un İran'a gidişi, mence Lavrov İran'a gitti ki, İran'a hoşdar versin ki, siz bu Bercan meselesini halledin. Eğer bu Bercan meselesi hallolmasa, eğer mesele Sazman-ı Millet, Şurayı Emniyet Sazman-ı Millet geçse, 22-31 o katname dubare gündeme gelse biz bir iş görenmeliyiz. Çünkü o katnamede böyle bir şey yazılır Cenab-ı Süleyman'ın. Bak Evet. hatta İran da bundan korkuyor. İran'ın tek korkusu budur ki Amerika Bercam'ın içine girse eleyebilir. O Muşek meselesini gündeme getirsin. Faaliyet atomunu gündeme getirsin. 27 tane durbin bağlanıp İran'da. 27 durbin. Şey, elbette İran değil ki, ben Adman meselesinde bunu davtelefhane bunları yerleştirmiştim. Ulan hamısını bağlayıp. Faaliyetini de çoğaldı. Bir özü 20-60 dersen Besleğen'i saz edilmişim. Bunları eğer İran'ın ligerancılığı budur ki. Eğer Amerika Bercam'a girse eleyebilir Bercam'da neynesin? Dubara o 22-31 katnamesini gündeme getirsin. Sazman-ı Millel-i Muttehid'de. Ondan sonra İran'ı hatta nizami mesele de mesele olabilir İran için. Ona göre Menge Lavrov gitmişti İran'ı. Kane eylesin ki siz bu Bercam meselesini takip edin. Bu Bercam meselesine bir netice yetişin. Ama Cenab-ı Süleyman mesela burada şey. Bercan meselesi eğer istese halli olsun. Ağayı Bağeri keniyle olmaz. Ağayı Bağeri keni evvel cidden Bercan'la muhalif edilir. Bir sen muhalif adamı göndermişsen müzakere etsin, neticeye yetişsin. Bu kişi baştan muhalif edilir. Ama sen bununla bir müzakere yetişemezsen. Sen bir hedef müzakereden hedef nedir? Müzakereden hedef budur ki alışverişti. Bir şey verirsen, bir şey alarsan, bir metre desen bir şeyi, obursa, yani alışveriş dünyasına girmeden müzakere bir netice vermez. Ve ona göre de ağayı bağlı kendinin zaten bu heyetten çekilmesi lazım. Bu heyetten çıkması lazım. Onun yerine ayrı bir siyasetçi gönderirsen ve edebilir belki bunu kabul para. Ama adam zaten muhalif bundan. Ve bu ay Cenab-ı Süleyman'ım çok İran iktisadı çok hassas. Bak o günden ki müzakere şikes yedi yine dolar yükselmeye başladı. Yine 32 bin tümen civarına geçti.
Yani eğer müzakere bir netice, müzakere olduğu gün dolar 30 bin tümen civarında indi. Hatta 29.600'e kadar geldi. İndi dubara fırladı 32 bin tümene. Ki eğer böyle devam etse bu 35 bin tümene kadar gidecek ve 35 bin tümene giderse bilirsiniz iktisada yansıması bu olar ki teberrüm zaten kontrolden çıkıp teberrüm. O kadar kontrolden çıkıp ki ağayı reisi deyir ki hele biz bu teberrümün bir kısmını gelen ile saklamışız. Yani gelen il daha çok olacak. Yani bu da görsen. Davay gelen ildi. Bəli, iqtisad yerimir, iqtisad qabağa getmir. Bilirsiniz, həssas bir zamandır. Körək bağlaşıb. Ətzat keş, ətli zaten məsrəfi düşüb aşağı. Yumurtadır, ətli, tovuqdur, bunların məsrəfi çox miqdarda gəlib aşağı. Bir tərəfdən cəmiyyət çoxalır, bir tərəfdən məsrəf azalır. Və bu da fərq, yoxsulluq, fəlakətin cəmiyyətdə. Genişlediğini, felaketin yoksulluğun camiada çoxaldığını gösterir. Umumən bunu xidmətlə deyim ki, rejim, əbzar rejim həmişə 43 ildə bu olub ki, vurur, kəsir, zad edir, səsləri vesaire xəfəlir. Bütün bu işlerinden yenə davam edəcək. Xameneyi də dünən İsrail'in zaten fətvasını verdi. Dedi ki, bu biz yine 60'da olduğu kimi, 1360'da olduğu kimi yine o yola başvurdu. Yani o işaretlerin verdi ki çok xəternak bir vəziyyət olar. Bu xəternak vəziyyəti de İran millet təhammül ediyor. Siz buyurdunuz bunu biraz qabaq da buyurdunuz ki bəli 1360'cı ilin faciəsi yenə də zindanlarda və cəmiyyətimizin arasında baş verə bilər. Amma bilirsiniz, bir dənə bölgədə də çox belə əhəmiyyətli mövzular gedir. O cümlədən budur ki, o Qombədə Ahənin layihəsi gəlibdir Keşvərhaya Ərəbidə, Ərəbistanda, ondan sonra Bəhreyndə, Qətərdə, Dubeydə bunlar baş tutub gedir. İsraillə əlaqələr bağlanıbdır ki, İranın hava hücumlarından təhdidi üçün o İsrail bu proyekti icra eləyir ki, oradakı İsrailin özündə olubdur. Siz bunu necə dəyərləndirirsiniz? Fikirləşirsiniz, bir dənə müharibə baş verməci və İsrailin bölgədə, məsələn, İsrailin cadı gəlib, məsulları gəlib Ankara'da görüşmək, ondan sonra Erdoğan'la görüşmək və Bin Salman'ın gəlib zatda Erdoğan'la görüşməyi bunlar nə hadisəni o göstərir? Cənab Süleymani, xop, İranın komşuları ilə heç gözəl, yaxşı rabiyyat olmadığı ortadadır. Hələ Türkiyə ilə bilirsiniz ki, həm Türkiyə ilə rəfaqat içərisində olar, həm rəqabət içərisində olar. Həmişə rəqabət halindədir. Məsələn, ağay Abdullahiyan, Əmir Abdullahiyan, Vəzir Mürxarici İran Ankara'ya gəlmişdi. Ankara'da ilk kəz dedi ki, Türkiyənin Suriyənin şümalində, Suriyənin kuzeyində müdaxilə nizamısına biz qarşı deyik. Halbuki bu yalan deyir, bu sıxışdığını göstərir. Çünki həmişə hətta bilirsiniz ki, İran istər-istəməz PKK-ya köməklik edir. İstər-istəməz bəzi Kürt hərəkətlərinə, Kürt zaman-zaman bəli, köməklik edib onlara bəzi imkanat verib filan bəhman. Ona orada bəllidir ki, amma bu dəfə dedi ki, biz hani Türkiyənin Suriyanın kuzeyində hərəkət eləsə, nizami hərəkət eləsə, biz ona qarşı deyirik. Bunu nə vaxt dedi? O vaxt dedi ki, Türkiyə 10 nəfəri təşkil edib. Və dünən 4 nəfərini o bazcuyudan sonra zindan elədi. İsrailin bunların bərnaməsi bu idi ki,
İsrail'in qabaqçı səfirini və onun arvadını girovqan tutsunlar. Onlar gelmişmişler İstanbul'a gezmeye, onlar girovqan tutsunlar. Bir deyil hatta İstanbul'da İsrail'i turisti ya öldürsünler, ya diləsünler. Türkiye polisi çok hassasiyetle bu işin dalını getirdi ve 10 nəfəri yaxaladı. Bu 10 nəfərdən 4 hərfiyle zindana məhkum olub. Elbette bunların zindanında oturulup da saxlanıb. Yani karar sadır edildi. Bəli, obusuna da hala bazı suyu halindedirler. Yani görsədir ki, burada bir tərəfdən Əmir Abdullahiyan gəlib Türkiye'den mesela delgüye edir, Türkiye'den himayet edir. Bir tərəfdən də Türkiye'ye yaxınlıq göstərir ki, bu 10 nəfər yaxalanlarının çoxunu ləxalə bir nəfərlə Türkiye idarə eləsin. Amma siz obusu projeni dediniz. O proje İbrahim deyirlər da adına. Proje İbrahim, o proje İbrahim bilirsiniz ki. Yox, proje İbrahim ilə bu mən düşünürəm ki, ayrı bir proyektdir. O proje İbrahim, bunlar bir-birindən sülh eləmək və bir-birindən barışmaq. Amma bu əmniyyəti bir zatdı, qəraldatdı ki, bunların əmni, hava əmniyyəti, hava hücumundan əmniyyətini zat eləsinlər. Yox, bunu hətta gəlirlər. Bu İbrahim projesinin imtidadı hesab olunur. Zaten buna NATO deyirlər, da deyirlər Xəlicə Fars, Xəlicdə bir NATO. Ərəb. Yox, NATO-ya ərəbi ayrıdır ki, deyirlər İsrail də qarışsın o da. Yəni, nə mənə, nə mənəyə də təyibdir. Bu təbiidir ki, İsrail onlara itminan verir. İsrail çok güçlü, kuvvetli bir devlettir. Bellidir ki, projeleri evlen tekniği yok, yüksek. Teknoloji herbisi çok yukarıdır. Zaten çok yukarıdır. Ve dediğiniz gibi irtibatlar kurulur. Ama bu irtibatlar da hamısı da olmuyor. Böyle küçük memleketlerde, küçük şehrinleşinlerde təsir koyur. Ama hala da Mesir'le. Hatta Afganistan'a kadar gelip çıkıyor bu proje. Ama Mesir'le Ərəbistan Suudi ki, iki büyük devletdir Ərəb dünyasında. Onlar hala bu projeye yaxşı baxmırlar. Yani çok müsbət baxmırlar. Mesir'le Ərəbistan. Ama ve her hal İsrail fəaliyyətini qabağa aparır. Ve eğer böyle bir proje gerçekleşse ki, emniyyeti meseleleri İsrail tarafından təmin olsa, belki Amerika bir yerde burada vəzifəsini İsrailə muhabbet edir ki, özü geçsin mesela Asiya tərəfinə, özü geçsin Çin məsələsinə qatılsın və Çindəki o siyasətin qabağı aparsın. Çünki Çin də bu arada yavaş-yavaş bəzi hərəkətlər edir. Bugün Tayvana gedib Reis Cumhuri Çin və Tayvanı zaten öz malı bilir. Hong Kong, Tayvan bunların hamısını Çin özünün toprağı sayır. Və burada da bir ona görə Amerika o uzaq doğuda məşğul olmaq istəyir. Bəlkə burada bu vəzifəni verib hani İsrailə və İsrail onların əmniyyət altına almaq istəyir. Bunların hamısı göstərir ki, İran, hadi İran deyilən bu hani torpaq, sayılan bu torpaq ki, əlbəttə qob İranda bir sülçəsində milletler İran'da yaşayır. İran bir tane bütün bir şey değil yani. İran'da değişik milletler yaşayır. Türkler yaşayır şumalda, Ərəblər yaşayır. Şərqində Bəluçlar yaşayır. Qərbində Kürdlər yaşayır. Bu değişik milletler bu coğrafiyada yaşayırlar. Ama bunların bütün halinde de bunu görmek hiç düzgün de değil. Siz zaten bütün halinde de değiller Cənab Süleyman. Bəli. İran değişik milletlerden müteşekkil bir coğrafiyadır. Ama vaqiyyət budur ki, İran her taraftan mesela kontrol altına alınır. Bilirsiniz ki, görünüşte, zahirde İmarat-ı İslami Afganistan var. Ama batılda İmarat-ı İslami Afganistan biləxərə İranla yaxşı irtibatlı deyir. Bilirsiniz, dünənçinə bir neçə sərbaz mərzdə ölübdü İranla Afganistan mərzində. Yenə çatışma olub, bir neçə nəfər sərbaz da ölübdü. Yəni, İranlı ölübdü onların ki. İranla ölüblər. Yəni, heç
gözəl bir, yaxşı bir rabitələri yoxdur. Ondan sonra güneyə gəldiğimizdə bütün şeyhnişinlərlə məsələsi var. Tək şeyhnişin ki, İranla rabitəsi Həsən ilə Umman idi. Umman da zaten o adam ki, Umman'ın padişahıydı, o da vəfat ediyyətdən sonra sanırım ki, tək bir qətər qalıb biraz rabitəsi İranla yaxşıdır. Gəlir o Erava. Irak, bak İran'dan, İran'a yaklaşık Cenab Süleyman, 800 milyar dolar Irak İran'a borçluydu. Çok da samimidiler. Ama bu borcunu veren bir. Irak değil, ben nece veririm? Çift kebeden o boyum getireyim. Dünya zadında sen vaziyetin bir cürdü ki, ben seni diyemem. Swift bağlanıp, ben bu pulu Swift aracılığıyla verebilirim sana. Merkezde Swift'ten. O sen tahrim altına girmişsen, ben veremem bu pulu. Değilsen kala verim. Irak'ta da ne kala olacak ki? İran zaten. Ona göre büyük meseleler var. Geldi o biraz Irak'ın şumalında da Kürtler var. Kürtlerin de bir sözü ki, Eglim-i Kurdistan'da İran içine bir hamle edilir. Türkiye ile de ki rabitesi hiç ve hasen olmayıp, olmayacak da, o da bir bahsedir. Hemişe de Cumhuriyet Azerbaycan'ın bir meselesi vardı ki, Cumhuriyet Azerbaycan'a hemşe, bilirsiniz Cumhuriyet Azerbaycan'da eli açığıdır İran'ın bir ara. Bir ara eli açığıdır. Teröristler gönderildi, Mevat-ı Mukadder gelirdi oradan, bir sürü oyunlar oynanırdı ve tek de isteği buydu ki Azerbaycan'dan siz İsrail'le intibatınızı kesin. İsrail de dedi ki biz Azerbaycan dedi biz dursun irtibatımızı kesmeyecek. İsrail burada karhane esnesazı koyuyor. Cumhuriyet Azerbaycan'da. Bizim çok hasene rabitemiz var. İsrail'e biz neft satırıq. Bilirsiniz ki biraz da təxvifle satır. Azerbaycan neftini İsrail'e biraz da təxvifle satır. Yani satır. Dolar o zat verir. Təsrihatı nizamı verir, teknoloji ve en güçlü ve pişrefte teknolojini verir ve hemen teknolojinin sayesinde Qarabağ'ı alabildi. Bəli, bəli. Bir neçə bilirsiniz ki, Cənab Süleymanı, İran'ın milli indi belə bugün 100 milyon boşka nəfti okyanuslarda sərgərdan. Mence Lavrov'un İran'a gelişinde o da mesele var idi. Hiç olmasa değildi siz yavaş yavaş bu Bərcan mesela. Bilirsiniz ki Bərcan. Ama aklıma ayet düştü. Siz böyle fikirləşirsiniz. Ama çok adamlar çok bədbinana bakırlar buna. Yani Rusiyanın İran'ın rabitesine yeni gel. Rabi yok. İran'ın İran'a fişar getirir ki Bərcan baş tutmasın. Hayır, İran Bərcan baş tutmasa vəziyyət o məntəqədə buhran olar. Vəziyyətin buhranı olmasından Rusiya bu şəraitdə ki dərgirdi Ukraynına vəziyyəti daha da qarışar. Axı bu tərəfdən də Amerika əgər İranla barışarsa, neftin bazara çəkəcəksə, o da yenə də diraz müddətdə Rusiyanın mənafeyini xətərə salar. Elə deyənlər var, canım Süleyman. Məncə Rusiya ilə İranın reallıq da ay düşdür. Bu irtibatlara rağmen Rusiya ilə İranın həcmi iqtisadisi çox böyük bir həcm deyil. Yox. Bu o həcmi iqtisadi zadı ki vardı, Avropa ilə zadı ki vardı, Rusiyanın vardı, çox böyük bir həcm. Bəli, Avropa ilə bəllidir. Ona görə o həcmi, o həcmi o zadın deyə bilərəm 70-80 dərsədir. Neft o qazdan və fərabər daha iyi neft o qazıdır. İttifaqan bir xatirin ki, Rusiya bazarını əldən verməsin. Biden Avropaya gəldi. Dedi ki, siz Rusiyadan neft qaz almayın. Dedilər, biz harada alman, dedi, biz haradan alaq? Hələ Məcaristan ki, dedi, qədəş, mən almasam, bütün məmləkəti məhvular, bütün sənayi məhvular. Dedi, biz veririk sizə qazını Amerikadan. Amma biraz qiyməti bahalı olar. Bak, bilirsiniz ki, bunu sizə xidmət edə deyim, siz Amerikada yaşayırsınız. Biz burada, Avropada bunu hiss ediyoruz. Avropa 30 il içərisində
belə bir təvərrümlə qarşı-qarşıya gəlməmişdi. Amerikada da o tür. Sanki Tahani doğumdan indiyə qədər bu qədər təvərrüm olmayıbdır. Bax, təvərrüm 9 dərsədə yetişib, 8 qurdu idərsə. 9 dərsədə. Bəlkə 1-2 ay içərisində bu 2 rəqəmi olacaq. 2 rəqəmi olan təvərrümü Avropa qaldıranmaz. Və ona görə məncə Lavrov gedib İrana deyir ki, siz bu bərcamı icraya qoyun ki, yəni təvafuqa yetişin ki, nəftüzü sata bilərsiniz. Ki, Avropanın iqtisadı bozulursa, Avropanın iqtisadı, iqtisad nə qədər Avropada canlı olursa, Avropanın Rusiyadan nəft alma imkanı daha çoxdur. Yəni, Avropa biləxərə Rusiyanın nəftinə və qazına bir ehtiyacı var. İndi bu yeni olmasa sabah var. Sabah olmasa bir gün var. Ayrı ölkələr bu nəft qazı təmin eləyəcək bizə deyirlər. İmkanları da yoxdur. Bilirsiniz ki, İran hələ indi elə deyək, məsələn, Bərcan təvafuq deyir çıxdırlar. İranın zərfiyyət sadiratı, cənab Süleymanı, gündə 2 milyon 500 boşqadan fazla deyil. Bəli, düzdür. O tərsuldakı o zatları. Ondan sonra qaz məsələsində bizim qaz məsələsində Türkiyədən istifadə edəməliyik. Və ya şumalı besləh. İraqdan, Kürdistandan. Bir dəqiqə vaxtımızdan da keçir, buyurun da zəmbəkliyik. Bəs mən haberim, söhbətimizin, bu ilki söhbətimizin nəticəsi budur ki, İran bəlkə bərcama o qədər sıcaq baxmır. Avropalılar bərcamı istəyirlər. Avropalılar istəyirlər bu bərcamı. Hətta Amerika da istəyir. Amerika da istəyir bunda bərcam nəticəsi. Niyə? Çünki imkan olar ki, heç olmasa İranın 2 milyon boşqa, 2 milyon yarım boşqa nəfti sərazir olsun Rupiyaya, sərazir olsun ayrı yerlərə və İran o Rusiya və Çin kəmbərindən çıxsın və Rupiyaya yaxınlaşsın. Bir yerdə bilirsiniz ki, biz dəfələrcə danışmışıq ki, İranın hələ də içində, bax 42 il, 43 ildən sonra biləxərə Rupiyaya bir yaxınlıq var. Amerika'ya bir yakınlık var. Bürokratik hele de çeledi. Merdiver Amerika diyenler. Ama en çok sermaye de Kanada'ya Amerika'ya kaçar. Tam doğru. Çok sağ olun Ayı Düştür. Verilişin. Biz burada sona çatdı aziz hürmetli izleyenler. Çok sağ olun ki bizi izlediniz. Gelen görüşlere kadar sizi Allah'a tapşırırım. Allah'a emanet olun.